Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən sosial yönümlü siyasətin tərkib hissələrindən biri də müasir yol infrastrukturunun yaradılmasıdır. Bugün bu sahədə çox mühüm uğurlar əldə edilib və bu istiqamətdə layihələrin icrası davam etməkdədir. Ölkəmizdə yol infrastrukturunun yenilənməsi ilə bağlı görülən işlər həm ölkə əhəmiyyətli yollar, həm də kənd yollarını əhatə edir. Son dövrlərdə Azərbaycanda ölkə əhəmiyyətli yolların yenidən qurulması layihələri çərçivəsində Bakı-Şamaxı Muğanlı avtomobil yolunda da mühüm işlər həyata keçirilir. Bu yolun 46 kilometrlik cəngi bədəlli hissəsi müasir səviyyədə 4 zolaqlı olmaqla yenidən qurulub. Bu cür layihələrin icrası bir daha sübut edir ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə regionların inkişafı ilə bağlı qəbul edilən dövlət proqramlarına uyğun olaraq, son illərdə yol infrastrukturunun müasirləşdirilməsi istiqamətində görülən işlərin həcmi ildən ilə artmaqdadır. Bu tədbirlərin icrası ilk növbədə vətəndaşların rahatlığını təmin edir. Onların mənzil başına rahat və təhlükəsiz çatmasına imkan yaradır. Bundan başqa yolların bu cür müasir səviyyəyə çatdırılması, təkcə yol üzərində olan rayonların deyil, ümumilikdə həmin regionun sosial-iqtisadi inkişafına töhfə verir, turizm axınının davamlı olmasını təmin edir və yol boyu yerləşən yaşayış məntəqələrində yaşayan sakinlərə əlavə iqtisadi imkanlar açır. Prezident İlham Əliyev Bakı-Şamaxı Muğanlı avtomobil yolunun 55-101 kilometrlik hissəsini əhatə edən cəngi bədəli yolunun açılışında iştirak etdi. Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədov dövlət başçısına görülən işlər barədə məlumat verdi. Bakı-Şamaxı Muğanlı avtomobil yolunun cəngi bədəli hissəsi layihəyə uyğun olaraq 4 zolağa genişləndirilib. Yolun ümumi uzunluğu 46 kilometr, eni isə 27,5 metrdir. Birinci texniki dərəcəli 4 hərəkət zolaqlı yolda 16 yeraltı və 6 yerüstü piyada keçidi tikilib. Bu isə həm avtomobillərin hərəkətinin normal tənzimlənməsində, həm də piyadaların təhlükəsizliyinin təmin edilməsində mühüm əhəmiyyət kəsb edir. Layihəyə əsasən yol boyu Ceyran Keçmə çayı üzərində birinin uzunluğu 47,5, digərinin uzunluğu 54 metr, eni 30 metr olan iki körpü inşa olunub. Yolun bu hissəsi Prezident İlham Əliyevin təsdiq etdiyi Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq əsaslı şəkildə yenidən qurulub. Yolun 4 zolağa yenidən qurulması nəticəsində müasir, təhlükəsiz yol infrastrukturu yaranıb. Bundan başqa, bu layihənin həyata keçirilməsi həm də turizmin və regionların sosial-iqtisadi inkişafına töhfə verəcək. Yol istismar və nəqliyyat xərclərinin azaldılması, vaxtı qənaətin əldə edilməsi ilə Abşeron, Dağlıq Şirvan iqtisadi rayonlarının və ümumilikdə Respublika iqtisadiyyatının inkişafında mühüm rol oynayacaq. Mərasimin sonunda xatirə şəkli çəkdirildi.